Müəllim, özünüzü təqdim edin. Mən Ağcabədi rayon Kütlərkəndi Abuşova Ofeliya sinif müəllimi. 5 sentyabr bilik günü münasibəti ilə siz və kollektivinizi, şagirdlərinizi təbrik edirik. Çox sağ olun. Biz bugün yenidən məktəbə qayıtdıq, doğma məktəbə qayıtdıq. Amma buna baxmayaraq mart ayının 3-dən 2020-ci ilin mart ayının 3-dən biz məktəbi tərk eləmişdik. Lakin çətinlik də olsa biz dərsləri davam elədik, uşaqlarla əlaqələr saxladıq. Nə qaydada keçirdiniz dərsləri tələbələr? Onlayn qaydasında. Yəni ki, biz təhsildən şagirdlər aralaya bilmərik. Biz onun öhdəsindən gəlməliyik. Dünyamız, əgər belə bir çətin vəziyyətdədirsə, vətənimiz, biz prezidentimizin, xalqımızın arxasında durmalıyıq. Gələcəyimiz olan uşaqların təhsildən kənarlaşdırılmasına yol verməməliyik. Kütlər kənd orta məktəbinin birinci sinif müəlliməsi Gözəl Məhərrəmova. Hər şey pandemiyə əlaqədar olaraq hər şey uyğun təşkil olunmuşdur. Saat 8-də başlayır dərsimiz. 8-ə 15 dəqiqədən uşaqlar hamısı gəlib. Orada müəyyən olunmuş məsafə saxlanan damalarda dayanıblar. Sonra məktəbə daxil olanda hər birinin əlləri spirtlənib, sumkaları spirtlənib, məsafə saxlanıblar. Hamısı sinifə daxil olublar. Sinifdə 23 uşaq var, onları 11-11 bölmüşəm, birinci qrupa, ikinci qrupa. Birinci qrupdan dərs saat 8-də başlayacaq, hər biri ayrı-ayrı tək-tək partalarda əyləşiblər, hamısının əli spirtlənib, sumkaları spirtlənib əyləşiblər. Bunların dərsi saat 11:35-də qutaracaq, 11:50-də ikinci qrupa gələcək. 11 nəfər səhər-səhər saat 8-də başlayıb dərsi, 11:35-də qutarır. İkinci qrupa da yenə 11 nəfərdir. Onlar da 11:50-də başlayacaq. Saat 13:35-də də onların dərsi qutaracaq.